Salam müəllimlər, hər vaxtınız xeyir olsun, hər birinizə salamlayıram. Mən Elnur Mehdili, yenə sizlərlə bərabərəm. Bugün sizlərə sayıc 15-ci sınağımı izahını təqdim edəcəm. İzaha keçməmişdən öncə məlumat verim ki, bizim tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir. Bu tipli sınavların izahını atırıq biz həmin WhatsApp qrupuna. Əgər siz həmin qruptan imtihana qədər yararlanmaq istəyirsinizsə, qeyd edilən nömrə ilə əlaqə saxlayırsınız 051-785-1525. Biz sizə həmin qrupa daxil edirik və bu sınavlardan yararlanırsınız. Bir xahişim də var ki, hər kəsdən, kimlər ki videomuzu izləyirlər, sizdən bir xahişim var ki, əziz müəllimlərimiz, kanalımıza abunə olun, bəyənin, paylaşın, rəy yazmağı unutmayın ki, bu cür videoların ardı davamı gəlsin. Təşəkkür edirəm öncədən. Başladıq birinci sualı. Deyir, müəllim stola yaxınlaşıb, oturun, dedi, yeni dərsə başlar. Mənim, bax, ümumiyyətlə, bu vasitəsiz nitq tipli sualları tapmaq istəyirsinizsə, əvvəl orada vasitəsiz nitq və müəllifin sözlərini aid etmək lazımdır. Vasitəsiz nitq deyəndə, yəni həmin şəxsin ağzından çıxan ifadə, belə deyim də, loru dilində belə deyim, daha dəqiq bir. Baxın, müəllim stola yaxınlaşıb, oturun, deyir. Bax, onun ağzından çıxan ifadə, oturun, yeni dərsə başlayır. Bax, bu onun ağzından çıxan ifadə. Və bu tip ifadə dırnaq işarəsidir, yəni dırnağı al. Bax, müəllim stola yaxınlaşıb, qoşa nöqtəni qoydun və dırnağı açdın. Elə deyil, oturun, dedi. Bu ortada gələn, bu müəllifin sözüdür, yəni M-dir. M işarəsi əgər ortada gəlsə, vergül tire-də istifadə edəcəksən. Və yeni dərsə başları dırnaqları bağlı. Demək, nə oldu? Qoşa nöqtə, dırnaqları açdın, vergül tire dırnaqları bağladın. Elə deyil. Demək, qoşa nöqtə dırnaqlar 2 vergül 2 tire. Bizim cavabımızda qoşa nöqtə dırnaqlar 2 vergül 2 tire. Yəni cavabımız olacaq E-bəndir. Gəldi ki, deyil, bir mürəkkəb cümlə deyil. Biz bilirik ki, mürəkkəb cümlədə baş verən hadisələr ayrı-ayrı şəxslər tərəfindən həyata keçirilməlidir. Eyni zamanda müəllimlər, əgər gördüyünüz cümləyə tabellik bağlayıcını əlavə edə bilirsinizsə, o da mürəkkəb cümlədir. Baxın, bilirəm, bacaracam. Eyni zamanda müəllimlər, əgər cümlələrin xəbəri ayrı-ayrı zamanlardadırsa, o da mürəkkəb cümlədir. Baxın, bilirəm ki, çox sadəlik mən bura tabelilik bağlayıcını əlavə edə bilərəm. Elə deyil, bilirəm ki, bacarıb. Demək, bu tabeli mürəkkəb cümlədir. Yəni mürəkkəb cümlədir. Bir sözdə belədir. Bu mürəkkəb cümlə. Hə, bizə deyir ki, cümlə deyil. Bizə cümlə deyil lazım. Elə deyil. Demək, A mürəkkəb cümlədir. Bu getdi. Əli elə oğlandır ki, dediyini edəcək. Əli elə oğlandır ki, baxın, Əli necə oğlandır? Elə oğlandır ki, tabellik bağlayıcını görürəm, bəli. Demək, mürəkkəb cümlədir. Bu çünki tabellik bağlayıcının işləndiyi bir yer var, o da mürəkkəb, tabeli mürəkkəb cümlə. Yəni, ümumiyyətlə, tabellik bağlayıcını harada gördüksə, şəxsinə baxmağa ehtiyac yoxdur. Götür mürəkkəb cümlə, qoy geçsin. Özünü bir sıxıntıya salma, digər bir şeylər axtarma. Kitab istəyir, ver oxusun. Baxın, ümumiyyətlə, salsiyyət şəxsini artıra bilirəm. Kitab istəyirsə, ver oxusun. Bu da tabeli mürəkkəb cümlədir. Ümumiyyətlə, mürəkkəb cümlədir. Maşın dayananda Əli içəri daxil. Baxın, nədə daxil oldu? Kim daxil oldu Əli? Nə zaman? Maşın dayanır. Baxın, bu sənin zərfliyin daha. Bəzən bunu götürürlər, nə dayanır? Maşın dayanır, xeyr. Bu, maşın dayanır birbaşa, bütün zərfliyidir. Feili bağlamı tərkib əmələ gətirib. Və haraya içəri. Bu da sənin yer zərfliyidir. Elə deyil. İndi digərə bax. Düzdür, gəldi, amma mən razı olmadım. Baxın, nədə gəldi, kim gəldi o? Yəni, gələn başqası razı olmayan mənəm. Görürsünüz, mürəkkəb cümlə. Yəni, başqa ayrı-ayrı şəxslər var. Bu da qaldı nə? Deyə bəndi. Əgər bu cümlə mən yazsaydım ki, maşın dayandı, Əli içəri daxil oldu. Bu mürəkkəb cümlə olardı. Amma maşın dayananda artıq bu tərkib əmələ gətirib deyə, sən bunu parçalayıb maşın mübtəda verə bilməzsən. Çünki o artıq orada tərkib əmələ gətirib. Və tövüşdə deməli ki, bu zaman zərfidir. Cavab olacaq deyə bəndi. Yəni, sadə cümlədir. Gəldiyi üçün, hansı cümlədə məqsəd zərfliyi var? Baxın, məqsəd zərfliyi var. Uşaq dişin ağrısına yata bilmir. Baxın, ümumiyyətlə, burada məqsəd deyil də, yata bilmirdi ki, uşaq nə səbəb? Bu səbəbdir, dişinin ağrısına. Nədir, yata bilmirdi? Kim yata bilmir uşaq? Nə səbəb dişinin ağrısına? Bu sənin səbəb zərfliyidir, məqsəddir, səbəbdir. Çünki yatmamağına bir səbəb vardı. Elə deyil, bu getdi. Oxumaq üçün xarici ölkəyə gedənlər artıq qayıtdılar. Baxın, bəzən bunu götürmür, məqsəd zərfliyi kimi götürürlər. Amma gəl cümləni təhlil et. Niyə qayıtdılar? Baxın, kim qayıtdı? Oxumaq üçün xarici ölkəyə gedənlər. Baxın, oxumaq xarici ölkəyə gedənlər. Bu, bütövlükdə feili sifət tərkib mübtədadır. Yəni, burada deyə bilmərəm, gedənlər nə məqsədə gedir, oxumaq məqsədə gedir. Xeyr, bu bütün. Burada oxumaq xarici ölkəyə, bəli, burada məqsəd var, amma sən gəl cümləni təhlil elə. Görə elə, orada zərflik var ya, yoxdur. Oxumaq xarici ölkəyə gedənlər, elə deməlimlər, gedənlər. Bu artıq feili sifət tərkibidir. Və tərkib də burada mübtəda, bunun sıxı mübtədiyindən xəbərdir, yəni burada zərfli dil anlayış yoxdur. Bu da getdi. Əli səni nə məqsədə çağırmış? Bax, nə etmişdi, çağırmış, kim çağırmışdı Əli? Kimi çağırmışdı səni? Nə məqsədə? Bax, sənə bunun nə məqsədlən var, ha? Bu elə məqsəd zərfliyidir.
Yəni mütləq diqqətli oluruq ha. Hansı belə deyək də cümlə üzrə sualına cavab verirsə, yəni həmin cümlə üzrə vəzifəsində iştirak edir. Nə məqsəd elə özü burada? Məqsəd zərfliyidir. Yəni mütləq diqqətli oluruq ha. Biz sadəcə onun sualını görsəydə personu məqsəd zərfi kimi götürürük. Cavab olacaq C bəndi. Bizi sərdəv edən bu oğlanı mən sonradan tanıdım. Ümumiyyətlə burada məqsədli bir anlaş oldu. Uşaq qorxudan bir söz belə danışmadı. Bu səbəb var. Qorxudan nə səbəb danışmayıb, qorxduğu üçün danışmayıb. Belə deyib. Bu da getdi. Cavab nə? C bəndi. 4. Hansı cümlədə ikinci dərəcə üzvlərin hər biri iştirak edib? Yəni həm təyin olsun müəllimlər, elə deyil. Həm tamamlıq olsun, həm də zərflik olsun. Zərflik. Həm təyin üçü də olsun. Vətənin hər qarışı bizim üçün əzizdir. Baxın, əzizdir. Nə əzizdir? Baxın, kim üçün? Bizim üçün tamamlıq. Nə? Vətənin hər qarışı. Mübtəda tamamlıq xəbər. Burada bir təyin yoxdur, zərflik yoxdur və s. Əli Dünənköyün əşyaları həyətə tökdü. Nəyi tökdü? Nəyi tökdü? Əşyaları, bax nəyi əşyaları, hansı əşyaları, köhnə əşyaları, nə zaman tökdü dünən, bu sən zərfliyin, kim, əli, haraya həyətə. Baxın, təyinim var, var, tamamlığım var, var, zərfliyim var, var. Cavab oldu nə? Bəbəndi. Digərən baxaq, erkən yuxudan oyanda atamı səslədim. Nə etdim səslədim? Kimi səslədim atamı? Nə zaman? Erkən yuxudan oyananda. Bu sənin zərfliyin. Burada təyin yoxdur. Bu getdi. Bizim sinifin nəticəsi yüksək oldu. Nə etdi yüksək oldu? Nə yüksək oldu? Bizim sinifin nəticəsi. Bu bütün mübtədadır. İgidlik 10-dur 9-u qaçmaq. Baxın, yəni igidlik 10-dur 9-u qaçmaqdır. Nədir? Qaçmaqdır. Nə 9-u? Nədir 10-dur? Nə igidlik? Yəni 9-u qaçmaqdır. Yəni burada nədir? İxtisar onun. Belədir, qaçmaqdır. Ümumiyyətlə burada təyin yoxdur, zərfli yoxdur və s. Cavab olacaq nə? Qeyd etmiş. Cavab olacaq. Demək burada B bəndi. Elə deyil, bəli. Gəldi ki 5-ə. Hansı cümlə altına xətt çəkilmiş hissə təyindir. Mənim ağıllı balam. Daha bəsdir. Baxın, bəsdir, bəsdir, var, yox, bəs, mümkün gəl. Bunlar müstəqil şəkildə xəbər olur. Bəsdir. Baxın, mənim ağıllı balam. Daha bəsdir. Ümumiyyətlə burada xitabdır. Elədir. Mənim ağıllı balam. Daha bəsdir. Eyni zamanda baxın, mənim balam. Bu üçüncü növdür. Elə deyil. Üçüncü növ parçalaya bilərik. İsmi birləşmədir. Xeyr. Elə deyil. Mənim ağıllı balam. Daha bəsdir. Burada vergül unudulub. Mənim ağıllı balam. Baxın. Və bu bütöv götürülür. Elə deyilmi? Çünki heç sən birinci təhlil olmur. Təhlil olunsa da belə bu üçüncü növ. Üçüncü növ arasında sən parçalaya bilməzsən. Mənim ağıllı balam. Bunu parçalaya bilməzsən sən. Elə deyilmi? Bu getdi. Dünənki hadisə məni özümdən çıxardı. Deyir ki, hansısa hissə təyindir. Bax, niyə özümdən çıxardı? Kimi məni, nə hadisə, hansısa dünənki açıb. Bəli, baxın, dünənki sözü zaman zərfli deyil. Bəzi zaman götürüb zaman zərfini qaçdı. Çünki ki sifət düzəldi, zərfli düzəltmir. Ki sifət düzəldi. Və sifət də cümlədə təyin olur. Ya bunu bəzən götürüb zaman zərfi kimi düşünürlər. Bu zərflik deyilən bir anlaş yoxdur burada. Dünənki hadisə, hansı hadisə? Bu təyin cavabı beybəndir. Ali atası kimi igiddir. Bax, bu kimi ifadə atası kimi. Ümumiyyətlə, qoşmalı sözlər sifətə aid olanda zərflik olur. Zərflik. Bax, bunu unutmayın, əməlimlər. Bu bir xırdalıqdır ki, unutma. Qoşmalı söz, qoşmalı söz. Sifətə aid olsa zərflik olur. Mütləq diqqətli olur. Sifət onun zərflik olur. Artıq gözlədiyimiz an gəlib çatıb. Artıq ədatdır burada. Dərslərini necə oxuyursan, necə də bu zərfliyin sualıdır. Elə deyilmi? Çünki hərəkətə aiddir. Demək bu da zərflikdir. Bu da getdi. Qaldı yerinə bir bəndi. Dünənki hadisə. Gəldik 6-ya. Verilənlərdən biri ismi birləşmədir. Yaxşı oxuyan, biz deyirik, ismi birləşmə nəyə deyirik? Əsas tərəfə adlardan ifadə olsun. Oxuyan feili sifət, sənin oxumağın, baxın, ismi birləşmə deyirsə, yaxşı oxuyan ifadəsi var. Yaxşı oxuyan feili birləşmə, bu getdi. Sənin əlinin yazdığı, dığı deyil, harada gördünsə dığı deyil, əsas tərəfə o feili birləşmədir, bu getdi. Evə tərəf ismi birləşmə deyil, çünki iki müstəqil sözdən ibarət olmalıdır. Burada tərəfdir, üçündür bunlar. Müstəqil mən sözdür. Köməkçi nitq səs. Onlar birləşmə yarada bilməzlər. Getdi qaldı nə? Sənin oxumağın. Bəli. Məsdən isimləşmə, ismin birləşmə gedir. Sənin oxumağın. Əmələ gətirir bütün cürlü təyini söz birləşməsi. Elə deyil. Cavab olacaq nə? Bir bənd. 7. Hansı cümlədə mübtəda sifətli ifadə olunur? Bəli. Mübtəda sifətli ifadə olunsa. Kasıblıq insanı sıxır. Nedir sıxır? Nə sıxır? Kasıblıq. Kimi insan? Baxın, burada kasıblıq sifət deyil, amma əlimlə. Kasıblıq isimdir. Kasıblıq. Elə deyə bu isimdir. Bunu mən sifət kimi götürə bilərəm, bilmərəm. Çünki kasıblıq özü isimdir. Mənə deyək ki, sifət mübtəda olsun, bu getdi. Yaxşını pisdən seçəndə həyatı dərk edirsən. Nədirsən? Həyatı dərk edirsən, nə zaman? Yaxşını pisdən seçəndə. Bu bütün zaman zərfliyidir. Sən burada yaxşı, pis bunlar ayrılmır. Çünki anda həm də feili bağlama tərkib əmələ gətirir. Bu da getdi. Qocanın bu sözü ağlıma batdı. Nə etdi? Ağlıma batdı. Nə ağlıma batdı? Qocanın sözü. Baxın, qocanın sözü. Elə deyil. Üçüncü tən söz birləşməsi. Mübtədadır. Mən demərəm, ağız sifət mübtədə ifadə olunur. Bu üçüncü növdür. Qocanın sözü. Bu da
dərəcədə. Kör tutduğunu buraxmaz, yetməz buraxmaz. Nəyi buraxmaq tutduğunu? Kim? Kör. Baxın, kör sözü sifətdir, elədir. Amma çox rahatca mübtəla versiyonu çıxış edə bilib. Cavab oca nə? Deyibən. Uşaq dinməcə oturub müəllimi dinləyirdi. Ne edirdi? Dinləyirdi. Kim dinləyirdi uşaq? Baxın, bunun mübtədası isimdir. Çünki uşaq isimdir, elə deyilmi? Bu da yetkir. Aldı nə yedi də? Deyibəndir. 8. Hansı mürəkkəb adın yazılışında səhvə yol verilməyib? Həsən bəy zarda. Baxın, bəy kiçik de olmalıdır. Elə deyil. Məmnə xatun türbəsi, xatun kiçik de olmalıdır. Badamlı kafe isə, kafedir isə dırnağda olmalıydı. Elə deyil. Azərbaycan Respublikasının Səhiyyə Naziri. Mütləq diqqətli olun. Bax, bu ifadə düzgün yazılıb. Səhiyyə Naziri, Kənd Təsərrüfatı Naziridir. Ümumiyyətlə, nazir sözü varsa, əvvəldə gələn sahə isə kiçik hərfdən olmalıdır. Bax, bu da təzə orfoqrafik olaraq artıq bu öz əksində var. Səhiyyə Naziri, Kənd Təsərrüfatı Naziridir. Onlar kiçikdən yazılıb. Burada cavab deyib, bəndidir. E-də baxa görə E-də nə var yanlışı? 28 maydır. Əgər sözünü yazılmışsa, 8 kiçikdən olmalıdır. Böyükdən olmaz. Cavab olacaq. Demək, deyib, bəndidir. Gəldik 9-a. Digər köməkçinin ilkisindən fərqli olaraq, qoşulduğu sözü bir işdə bir suala cavab. Nöqtənin yerini hansının ilkisindən yazmaq olar? Demək, nədən gedir söhbət? Söhbət qoşmadan gedir. Mütləq diqqətli olun. Qoşma, qoşulduğu sözü bir işdə bir cümlə üzv olur. Mütləq diqqətli, bir suala cavab, bir cümlə üzv. Məsələn, yazıram ki, sənin kimi oxudu. Baxın, sənin kimi oxudu. Elə deyil. Necə oxudu? Sənin kimi. Baxın, necə? Sənin kimi. Baxın, mən sənin kimi bir suala cavab verir, bir cümlə üzv olur. Yəni, qoşma, qoşulu sözbeşdə bir suala cavab verir, bir cümlə üzv ola bilir. Cavab gedir, qoşma. Yəni, A bəndi. 10. Hansı mədə tək sözü sifətlə amonim? Baxın, sifət deyil ha. Sifətlə amonim olsun. Sifət deyil, sifətdən amonim. Təklik səni əldən sal. Ümumiyyətlə, bu təklik isimdir. Təklikdən tək necə amonim ola bilər? Bu getdi. Tək adam işi deyil. Tək adam, necə adam? Tək adam bu özü elə sifətdir. Sifət sifətdən amonim olmaz. Getdi. Tək əli bu işi bacara bilər. Bəli, tək sözü burada ədatdır. Bəli, tək əli boşu bacara biləcək, bəli, tək ədatdır və ədat da sifətdən, tək sözü, demək, sifətdən amonim ola biləcək. Bəli, nə? C bəndi. Tək sən səsləməni, burada təkdir, təkidir. Rəsul evin tək uşaqlı, tək uşaq elə özü sifətdir. Sifət necə sifətdən amonim bilər? Bu da getdi, qaldı nə? C bəndi. Tək əli boşu bacara biləcək. Tək əli boşu bacara biləcək. Bəli, nə? C bəndi. 11. Bir fərqlə tabeli tabesi bax. Baxın mənimdə. O cümlədən, o sıradan, ha belə, fəqət, ya ya da ya da ki, gah ya da. Bunların hər birisi tabesizlik bağlayır. Amma indi ki, madam ki, bir halda ki, bunlar isə demək, əgər hər gah, madam ki, indi ki, bir hal bunlar tabellik və şərt bağlayıcısın. Cavab olaca nə? A, bən. Digərlər tabesidir. Biri zərf deyil. Yenə zərfdir, zaman zərfidir, hərdən zaman zərfidir, düzünə, demək ki, təzərkə zərfidir, indilik zaman zərf. Baxın, indilik isim deyil, bəzi zaman isim deyil, indilik düzəltmə zaman zərfidir. Deyir, indilik mən gəlmirəm, yəni indi mən gəlmirəm. Sabahki isim əblə olacaq nə? Sifət. Çünki 2-2, da 2-də 2-də düzəldir, sifət əmələ gətirir. Cavab olacaq, demək ki, 12-də bebəndir. 13. Hansı ümumiyyətlə tərkib yoxdur. Səhv etmək özü bir uğurdur. Baxın, səhv etmək özü bir uğurdur. Nədir uğurdur? Nə uğurdur? Səhv etməyin özü bir uğurdur. Bu cümlədə səhv etmək ifadəsi var. Baxın, səhv etmək sözü bu bir sözdür. Əgər mən də deyirdim ki, yaxşı səhv etmək, elə deyək və yaxud da pis səhv etmək. Səhv etmək özü bir sözdür. Bir sözdə tərkib əmələ gətirməz. Çünki tərkib əmələ gətirmək üçün məsdər feil isə feil bağlama mütləq və mütləq özündən əvvəl, bir müstəqil söz olmalıdır. O zaman tərkib əmələ gətirə bilər. Baxın, deyir, yaxşı insan olma çətin işdir. Elə deyir, çətin işdir. Necə, nədir, işdir? Necə işdir, çətin işdir? Bu sənin təyyünün. Nə? Baxın, yaxşı insan olmaq. Nə? Yaxşı insan olmaq. Görürsən, burada tərkib əmələ gətirir. İnsan olmaq məsdəri özündən əvvəl yaxşı sözün əmələ gətirir və nə olur? Tərkib əmələ gətirir. Yəni, tərkib o deməkdir ki, özündən əvvəl məsdər feilsə feili bağlama, özündən əvvəl bir dənə müstəqil mən sözü özünə tabi etməlidir. Şəhərdə olmaq, baxın, olmaq müstəqildir. Bu sənin məsdərin, bir dənə özünə əvvəl gələn söz. Kəndə gedənlər, bu sənin feili sifətin, özünə əvvəl bir dənə müstəqil mənalı sözün. Vəli gələndə, bu sənin feili bağlamanın, özünə əvvəl bir dənə müstəqil mənalı sözün. Amma səhv etmək, bu bir dənə sözdür. Mən deyəcədim, dünən səhv edəndə, dünən səhv etmək və s. Artıq səhv etmək bir söz olduysa, mən buna tərkib deyə bilmərəm. Cavabıca nə? A bəndir. Yəni, tərkib əmələ gətirmək üçün mütləq özünə əvvəl bir dənə müstəqil mənalı söz olmalıdır. Gəldi 14-cü suala.
Biri fiilin təsriflənməyən forması deyil. Yəni məsdər fiili sifət, fiili bağlama deyil. Gedər gəlməz baxın, baxa baxa fiili bağlama elə deyil, baxa baxa. Oxuduğum, dığı deyil, çatar çatmaz, armaz, baxın eyni sözə qoşulub, armaz. Bilə bilə, bil a, ə, bil a. Amma burada armaz var, burada gedər gəlməz bu isim. Çünki nə deyil? Armazdır, A-A-dır. Bunlar o zaman feili bağlama olur ki, eyni sözə qoşulsun. Bak, çatar çatmaz. Eyni sözə qoşulsun, feili bağlamaz. Amma gedər gəlməz, bu artıq isimdir. Bu artıq isimdir. Mütləq diqqətli olun, gedər gəlməz sözü isimdir. Zabaca nə? B, A bəndi. 15. Hansı sözdə i demiş, isə hissəcik var? Bax, məmlə, sizə bir qızıl qaydanı deyə mütləq unutma. Bax, i demiş, isə hissəcikləri var. Ha? Mütləq diqqətli ol. İ demiş, isə hissəcikdən əvvəl mütləq bir dənə də olsa qramatik şəkilçi gəlməlidir. Yəni, qramatik şəkilçi gəlsin, sonra i-di gələcək. Qramatik şəkilçi gəlsin, sonra isə gələcək. Qramatik şəkilçi olsun, sonra isə gələcək. Bax, mütləq, imiş gələcək. Bunu da yazayım, imiş gələcək daha doğrusu. Demək, İ demiş, isə mütləq bir dənə olsa nə gəlməlidir? Qramatik şəkilçi gəlməlidir. Mütləq diqqətli olun. Bir dənə olsa qram şəkilçi gəlməlidir. Demək. Bir dəqiqə səbr edin, zəhmət olmasa. Burada demək imiş yazacaqdır, qoymuşu da yazım. Yəni mütləq bu qızıl qaydanı unutmayın ki, imiş. İ demiş isən və mütləq birdən olsa qramatik şəkilçi gəlməz. Yəni i demişdən əvvəl leksik şəkilçi gəlməz. De baxaq. Baxıldı. Baxıldı. Baxın d-dən əvvəl leksik şəkilçi gəl. Demək bu i demişdir. Bu zaman şəkilçidir. Bu getdi. Oxumuşam. Oxumuşam. Baxın, imişdən əvvəl kök gəl. Bizə deyək ki, ən azı bir dənə də olsa qramatik şəkilçi gəlsin. Demək ki, bu da deyil. Yazırdın. Yazır. Yazır idi. Baxın, d-dən əvvəl qramatik şəkilçi. Elə deyil. Yazır idin. Demək ki, sənin cavabın c-mə. Digərim baxaq. Bildirdi. Bildirdi. Demişlər. Demişlər. Baxın, mişdən əvvəl kök gəlib. D-dən əvvəl D-dən və dır leksik şəkilçi gəlib. Demək ki, bunların heç birisi deyil. Mütləq diqqətli olunlar. Bunun asan tapan yoludur ki, i demiş, i sədən əvvəl mütləq bir dənə olsa qramatik şəkilçi gəlməz. Qramatik şəkilçi gəlmirsə, demək ki, orada zaman şəkilçi deyil. Demək ki, o hissəcikdir. Cavab oca nə? C-bən. Yəni, yazırdım. Baxın, yazır idin. İdi və nə? İdidir burada. Yazır idin. Çünki ır, ir zaman şəkilçisidir. D-dir idin qısaldılmış forması. Cavab oca nə? C bəndi. Yəni yazırdım. Cavab olacaq. Demək ki, C bəndi. 16. Verilən şəkillərdən biri feildən feil düzəldir. Feildən feil əmələ gətirir. Gəlin baxaq. Mənimsə, baxın yazıram ki, bir-bir yazıram. Mənimsə. Elə deyil, imsə şəkillə. Laş, ayaqlaş. Ayaqlaş. Sonra ış şəkilçisi. Deyirəm, baxış. Baxışmaq sözü. Sağ şəkilçisi. Susa. La şəkilçisi, başla. Baxma, görün hələ hansı feildən əmələ gətirildi. Görün hələ hansı feildən əmələ gətirildi. Baxın, baxış, ış şəkilçisi, baxış, döyüş, vuruş. Iş şəkilçisi feildən feil düzəldi. Digərlə isə adlardan əmələ gətirildi. Cavab olacaq nə? C-bən. Baxın, bir şeydə diqqətli yazı saxlayayım ki, ötən də videomuzun altına belə bir şərh yazılmışdı. Yəni, məlumatınız olsun ki, yazılan bütün şərhləri biz oxuyuruq. Baxın, məlumlar, yazmışdı ki, ay məlum, axı, ayaqlaş sözündə laş axı ayaqlaş. Ayaqlaş sözü yazmışdı, ay məlum, laş sözündə axı ayaqla ayaqlaş. Belə olmalıdır. İki leksik. Xeyr, məlumlar, iki leksik ola bilməz. Ayaqlan sözündə iki leksik olar. Nəyə görə? Gəlin, baxın, mən baxaq. Baxın, ayaqlaş. Ayaqlaşmaq nə demək? Kimləsə bəhs etmək. Elə deyim ki, məsələn, mən belə deyək də, Dilqən müəllimlə ayaqlaşıram. Elə deyilmi? Ayaq. Mən mütləq onu ayaqlayacağam. Xeyr, ayaqlaşma ayaqlaşdır, bütövdür. Amma ayaqlan sözündə ayaqlan yazsam, ayaqlan. Bəli, deyirəm torpaq ayaqlan. Mütləq torpaq ayaqlamalı sanki. Torpaq ayaqlansın. Lanlı. Ayaqlanda kirə bölün. Ayaqlaşdı mı? Laş pütöv götürür. Mütləq bunu diqqətli olun. Ayaqlaşmaq sözündə laşırsan pütöv götürəcəksən. Demək bizim cavabımız oldu nə? Demək ış şəkilçi feildən feilə belə gətirir.
17. Sual əvəzliyə aid səhv fikri tapın. Gəlin baxalım. Bütün cümlə üzvləri vəzifəsindən çıxış edir. Bəli, mütləq diqqətli olun. Sual əvəzliləri bütün cümlə üzvləsindən çıxış edə bilər. Suala cavab vermədən cümlə üzvü olur. Bəli. Məsələn, deyirəm ki, baxın, sən necəsən? Sən necəsən? Necəsən sözü? Suala cavab vermədən ki, xəbərdir. Necəsən, yaxşıyam, pisən və s. Düzdür. Bütün nitq hissələrinin sualları sual əvəzliləridir. Baxın, mən əslində burada bir xırdalı var. Xırdalı nədir? Baxın mənə. Bütün nitq hissələrinin sualları yox. Bütün nitq hissəsi deyəsən mənimdə. Bütün nitq hissəsinin sualları olmaz. Bütün əsas nitq hissəsinin sualları olur. Bütün nitq hissəsi olmur. Çünki bütün nitq hissəsinin onun içərisində köməkçi də girir. Axı köməkçi nitq hissələri əvəzlik köməkçi nitq hissəsini əvəz etmir axı. Əvəzlik bütün əsas nitq hissələrini əvəz edir. Bütün əsas nitq hissəsinin sualına cavab verir. Yəni bütün nitq hissəsi səhvdir. Çünki o bütün dedi köməkçi də onun içərisində girir. Deməli səhv fikir oldu nə? C bəndi. Quruluş da 3 sıra, bəli, sadə zat mürəkkəb. Məsələn, bax, necə sadə. Sonra məsələn yazalım, haralı. Haralı. Bu düzəltmə. Nə üçün? Bu da mürəkkəb. Görün, müəllimlər, həm sadə zat mürəkkəb ola bilər. Quruluş da 3 sıra, bəli. Əvəzliyin özünü də əvəz edə bilər, bəli. Yazıram, tutaq ki, məsələn, mən gəldim. Gəldim. Mən nə demə bilərəm? Özüm gəldim. Özüm. Sonra, məsələn, mən nə demə bilərəm? Yazıram kim gəldi? Görürüz necə? Sual əvəzlik, bəli. Əvəzliyin özünü də, yeganə əvəzlikdir ki, əvəzliyin özünü də əvəz edə bilər. Cavabımız olsa bizim nə? C bəndi. 18. Hansı cümlədə mübtəda ilə xəbər arasında kəmiyyətə görə uzlaşma pozulur? Baxın, kəmiyyətə görə uzlaşma pozulmuş. Kəmiyyət deyir, ha, şəxs demir. Mütləq diqqətli olun. Mən ümumiyyətlə baxın, bəzən bu qarşılıq yaradır. Bax mən sizə bir qaydanı deyim. Şəxsə kəmiyyət uzlaşma nə deməkdir? Bax mən. Kəmiyyət uzlaşma deyir ki, bax istər insan olsun. İstər heyvan olsun. İstər cansız olsun. Cansız olsun. Xəbər, bax, mübtəda təkdədirsə, xəbər təkdə olmalıdır. Mübtəda cəmdədirsə, xəbər cəmdə olmalıdır. Fərqi yoxdur. Təkdədirsə, təkdə. Cəmdədirsə, cəmdə. Yəni, istər insan olsun, istər heyvan olsun, istər cansız olsun, nə olur olsun, dəxli yoxdur, nə olur olsun. Mübtəda onun sənin təkdədirsə, xəbərin təkdə olmalıdır. Tox ki, məsələn, mən yazsam ki, yarpaqlar tökülür. Tökülür. Mən səhv deyəcəm. Nəyə görə? Çünki yarpaqlar əgər cəmdədirsə, tökülür səhvdir. Tökülürlər olmalıdır. Söhbət kəmiyyətdən gedirsə, diqqət o ki, söhbət kəmiyyətdən gedirsə. Yəni, kəmiyyət üçün fərqi yoxdur. Təkdədirsə, təkdə cəmdədirsə, cəmdə. Əli Rəsul mən, sabah gedirik. Bəli, Əli Rəsul mən, biz sabah gedirik. Elə deyil, bu düz. Kəndin cavanları vətənin qoruyacaqlar. Baxın, kəndin cavanları, üçün, əgər söhbət əgər, mübtədası üçüncü növdən ifadə olunursa kəndin cavanları. Sən gəl bunun əsas tərəfinə bax, cavanlar. Əsas tərəf cəmdədirsə, sənin xəbərin cəmdə olmalı. Elə deyil, düz. Atlar arabanı çəkir. Bax, mənim, atlar arabanı ifadəsində atlar cəmdə deyil, çəkir amma təkdədir. Bu necə uzlaşdı? Uzlaşmadı demək. Cavabın o sənin C bəndi. Uşaqların hamısı bu işi bacardı. Bəli. Üçüncü növ təyin söz birləşməsidir. Gəl əsas tərəfin bax. Hamı. Təkdədir. Demək bacardı, təkdədir. Düzdür. Direktor və siz sabah gedəcəksiniz. Bəli. Direktor və siz sabah gedəcəksiniz. Düzdür. Cavab olacaq nə? C bəndi. Atlar arabanı çəkir yox, çəkirlər olmalı. Kəmiyyətdən gedirsə söhbət. 19. Hansının təsiri halda olduğunu dəqiq demək olar. Könülü, səbri, əyni, nağlı müdür? Baxın, könül sözünə ancaq və ancaq mənsubiyyət şəkilçisi artıranda son saati düşür. Ağız, alın, burun, qayın, qoyun, əyin, ovuc, könül bu sözlərə yalnız və yalnız mənsubiyyət artıranda son saati itirir. Burada son saati itirməyim ki, demək buradakı ı, i, u, ı mənsubiyyət deyil. Mənsubiyyət deyilsə nəyin olacaq? Təsirliyin. Bəli, təsir iş aldığını dəqiq deyə bilirəm, bu təsir işdir. Amma səbir sözünə, həm mənsubiyyət artıranda düşür, həm hal artıranda düşür. Düşüb, mən nə bilim mənsubiyyəti nədir haldır? Əyni sözünə, ancaq mənsubiyyət artıranda düşüb. Düşüb, demək mənsubiyyətdir. Demək, B-ni mən bilmirəm, dəqiq deyə bilmərəm. C-ni dəqiq bilirəm ki, mənsubiyyətdir. Nağıl sözünə, nağıldır, müdürdür, taxıldır, baxın taxıldır. Bu ifadələrə istər mənsubiyyət olsun, istər hal olsun, heç bir halda düşmə baş vermir. Heç bir halda. İstər mənsubiyyət, istər hal. Heç bir halda düşmə baş vermir. Düşmə baş verməyib ki, mən nə bilim mənsubiyyətli yoxsa haldır. Bunlar da getdi, qaldı yerdə cavab nə? A bəndir.
20. İsmin qeyri-müəyyən təsir halı hansı cümlədə işləyir? Bax mənə. Qeyri-müəyyən təsir halını tapmaq istəyirsən, sən bir dənə xırdalı, bir dənə açar söz deyim. Getir yerinə onu qoy. Getir yerinə onu əvəzliyini. Bax bu onu əvəzliyini hara qoysan, bunu belə səliqəyə yazım. Yerinə onu əvəzliyini qoysam, mütləq bunun təsir halı. Onu bərabərdir təsirlik. Təsirlik. Bax mənə. Bu bir xırdalıqdır ha. Xüsusilə ibtida simvolunə xüsusi düşən bir sualdır. Onu təsirlik. Harada onu qoysan təsirlik. Kitabı aldı. Elə deyil, onu aldı. Bəli. Mənə deyir qeyri-müəyyən təsirlik. Ha, bu müəyyəndir. Çünki şəkilçisini görürəm. Bu getdi. Mənə qeyri-müəyyən deyir. Kitab alındı. Onu alındı deyə bilərəm? Yox. Kitab aldı. Baxın, onu aldı. Deyə bilirəm? Bəli deyə bilirəm. Şəkilçisini görürəm. Şey. Demək nədir? Qeyri-müəyyən təsirlik alır. Sənin cavabın C-bəndir. Kitab üzüdür. Onu üzüdür deyə bilərəm? Yox. Elmi əsərdir. Elmi sözü, elmi əsər. Necə əsər? Ümumiyyətlə bu sifətdir. Bu da getdi. Cavab qaldı nə? C bənd. Ümumiyyətlə diqqətli olunur. Ha? Qeyri-müəyyən təsiri kalıdan gelirsin. Ümumiyyətlə təsiri kalı tapmaq istəyirsən, getir yerinə onu qoy. Kitab alındı. Kitabı aldı, onu aldı. Bəli, C bəndi. Girin bir. Bir mücərrəd mənalı isim deyil. Baxın, bayaq, yaxşılıq, yuxu, zaman, düşüncə. Bunlar hər birisi mücərrəd mənalıdır. Amma bizə mənalı isim deyir. Baxın, kədərli sözü var məndə. Kədərli sözü isimdir. Kədərli sözü nədir? Sifət. Demək, sifətdirsə əgər, mən buna müzərrəd isim deyə bilərəm, qətiyyən deyə bilərəm. Cavab olacaq nə? A bənd. 22. Tərkibinə görə 3 təhlildə bilən sözü seçin. Daşlaşmaq. Daş. Daşlaş, daşlaşmaq. Deyirəm, sement daşlaşdı. Elədir? Bir cür. Bir deyirəm, uşaqlar daşlaşdı. Daş. Daşla, daşlaş, daşla. Bu iki cür təhlil olunur. Elə deyil. Ayaqlaş sözü. Ayaqlaş. İstənilən halı bir cürdür. Düşüncə sözü. Düş. Inca, incə, unca, üncə. Bu feili bağlı. Bir bu cür təhlil edə bilərsən. Bir də necə təhlil edə bilərsən. Deyirəm düşüncə. İnsanın düşüncəsi, beyni. Düşün. Düşüncə. Oxuyanda. Oxu. Anda, əndə. Bir belə təhlil edə bilərsən. Bir də necə təhlil edə bilərsən. Oxu. An, ən. Bir də dadə. Oxuyan adamda mənasında. Qorxaq sözü mənimdə, baxın, qorxaq sözü var, ha. Sən bunu üçün təhlil edə bilərsən, qorxaq. Bir, qorx, əmr şəklində, gəl qorxaq, aqa ki, bütöv, şəxs onluğu. Bir təhlil edə bilərsən ki, feilin arzu şəklində, qorxaq, qorx, qorxa, qorxaq, arzu şəkli. Bir də təhlil edə bilərsən mənimlər, sifət kimi, qorxaq adam, qorxaq. Qorxaq adam. Elə deyil. Qorx və qorxaq adam. Necə adam? Demək, birində feilin əmr şəklidir. Birində feilin arzu şəklidir. Birində isə sifətdir. Demək, üç cür təhlidə bildin. Cavab olacaq nə? Bibəndir. İkirimiz. Hansı sözün kökü heç bir isimlə sinonim ola bilər? Baxın, deyək ki, kök isimlə sinonim olmasın. Elə deyil. Sözün kökü isimlə sinonim bilməz. Düzlük. Düzlük sözün kökü hansının kisəsidir? Düzlük. Hansı deyil ki? Düzlük, yaxşılıq, pislik. Düzlük sözüncə sifətdir. Sifət isimlə sinonim ola bilər. Qətiyyən. Çünki sinonim olmaq üçün eyni nitq hissəsi olmalıdır. Sifət necə isimlə sinonim ola bilər? Sənin cavabı nə? Elə abən. Amma bağdı isim, güldan isim, şəkil isim, el isim və s. Hər birisinin söz isimlə sinonim bura. Bağ nədir? İsimdir, gül isimdir, şəkil isimdir, el isimdir. Amma düzlük sözünün kökü sifətdir. Sifət heç vaxt isimlə sinonim ola bilməz. Cavab olacaq A bəndir. 24-cü sual mətnə bağlıdır. Deyə uğursuz bir döyüşdən sonra Teymurun qaçıb bir daşın dalına gizlənir. Ətrafa göz gəzdirir. Görür ki, bir qarşı buğda dənini daş yuxarı qaldırıb öz yuvasına aparmağa çalışır. Dən 69 dəfə aşağı düşür, nad 70-ci dəfə qarşıda dəni apara bilir. Qarşıdan yuva çox yaxında idi. Bunu görən Teymurlan utanır ki, bir dəfə məğlub olmaqla geri çəkilir. O gizləndiyi yerdən çıxır, qoşunu toplayıb yenə döyüşə girir və qalib gəlir. Bir baxaq. Demək, söhbət nədən gedir? Heç vaxt təslim olma və hər zaman cəhddir. Mətnin ideyasının hansı variantı öz əksini tapır? Məğlubiyyət arxayınlığın 2 dəqiqəsindən başlayır. Yox. Ölümcül döyüş ölüm deyil. Yenidən yetər ki cəhddir. Bəli. Sən ölümcül vəziyyətdə məğlub edə bilərsən, ola bilərsən, amma ölməyibsən. İstənilən vəziyyətdə isən çətin vəziyyət qarşısında qala bilərsən, amma yenə də ölməyibsən, həyat davam edir. Bir də cəhd et. Daxilində olan hiss deyir ki, bir də cəhd et. Bəli, yetər ki, cəhd et. Cavab olacaq nə? B bəndi. Döyüşə başlamadan yaxşı düşün, döyüş qaçılmazdırsa iki zərbəni sən vur. Xeyr, buradan söhbət getmir. Cavab olacaq nə? B bəndi.
Neçə nömrəli cümlə mətn məzmunu uyğun deyil? Gəl bax. Bax, məzmun uyğun olmanın nüansı oldu burada. Baxaqan, baxan. Qarışqanın yuvası yaxındaydı. Ümumiyyətlə burada yuvadan, yaxında, uzaqda onun heç bir mətn əlaqəsi yoxdur. Cavab odur. Demək, 4-cü tapşırıq. Bizim cavablarımız müəllimlər, baxın, burada qeyd olunub. PDF faylın işləyəndə bunlara baxa bilərsiniz. Belə müəllimlər, diqqətinizə görə dərin minnətdarımı bildirirəm. İnşallah bu tip sınavların ardı imtahana qədər sizlərin ixtiyarına verəcək. Diqqətinizə görə təşəkkür edirəm. Minnətdaram. Növbəti videolarımızda inşallah görüşmək ümidi ilə. Salamat qalın.